Herkese salam, kanalıma hoş geldiniz. Bugün sizlerle paltar səbətinin ev şəraitində hazırlanmasını paylaşacağım. Gördüğünüz bütün bu el işlerini, demək olar ki, hamısını özüm hazırlamışam. Bacım da kömək edib. Həmçinin burada bacımın nabatı da var. Mavi səbəti önceden hazırlamıştım. Burada isə cəhrayı səbəti hazırlayarken dedim ki, videoya çekeyim. Gördüğünüz kimi adi qutudan böyük bir qutu idi. Hansı ki, səhv eləmirəmsə, dəsmal dəsti qutusu idi. Və onu iki yerə böldük ki, yəni eyni ölçülü və eyni materialdan bir səbət alınsın. Biz bacımın əkizləri üçün səbətlər hazırladık deyə bütün səbətlərdən iki ədəd hazırladık. Və eyni olmağı üçün mütləqdir ki, yəni eyni ölçü olsun. Hər birini ayrı-ayrı karton qutulardan hazırlamaqdansa mən böyük bir qutunu iki yerə bölməyi üstün tutdum. Siz istəsəniz ölçüsünə uyğun, yəni sizin əliniz altında necə qutu olsa hazırlaya bilərsiniz. Kardonu kəssəm də biraz balaca idi. Lazım idi ki biraz enli olsun. Ona uyğun ayarladım. Yəni əlimin altında nə varsa, nə tapdımsa belə deyim, ayarlayıb səliqə ilə hazırlamağa çalışdım. Sizlər üçün yəni əlinizin altında necə qutu olsa hazırlaya bilərsiniz. Yəni şərt deyil ki mənim kimi belə kəsib burasına, yəni bu hissəsinə belə bir karton qutunu sonradan yapışdırasınız əlavə. Yəni ölçünü düz götürün və o şəkildə də hazırlayın səbəti. Silikon kli köməkliyi ilə və mütləq belə bir kəsən, iti kəsən ilə işimi həll etdim, yəni qutumu hazır etdim gördüyünüz kimi. Onsuz da bunun üzərinə əlavə kağız, rəngli kağız çəkiləcəkdir, yəni heç bir fərq etmir. Əsas odur ki, səliqə ilə hazırlayasınız, ölçüləri düz götürün. Yəni mən burada sizə konkret bir ölçü də verə bilmirəm. Və həmin o qutunun qapağından kəsib qulp hazırlayıram, yəni hansı ki o asılqan daha doğrusu, yəni səbəti asılqanın. Asılqanlı səbətdir və paltarlar o asılqandan asılacaq və bu da ön hissəsidir. Mən ön hissəsini belə etmək istədiyim. Siz düz edə bilərsiniz, heç bir fərqi yoxdur. Biz belə etdik ki, içindəki ayaqqabı, paltar görünsün, səliqəli olsun. Bu formada, yəni gördüyünüz kimi lazımi kağızlarla, karton qutularla ümumi o qutunu hazırlayıram. Qulpları tam hazırladıktan sonra ölçürəm, çalışım ki qalın, davamlı, yəni dözümlü bir əylə bilməyən qulplar hazırlayın, asılqanlar hazırlayın. Sonra isə belə bir lentlə, hansı ki üzərinə baby girl yazılıb, baby boy olanı da almışdıq və onu maviyə işlətdik. Daha doğrusu mavi səbətə mavi baby boy, cəhrayı baby girl. Bu formada hazırlayırıq gördüyünüz kimi qulpları da və uyğun yerlərə yapışdırırıq. Və belə bir çəhra kağızla hər tərəfini qapayırıq. Bütün min bir xırdavat və ya belə hədiyyəlik ləvazmatlar satılan dükkanlardan bunları əldə edə bilərsiniz. Qiymətlər də çox münasibdir. Bütün proseslər uzun olduğu üçün, telefonumun yaddaşında yer olmadığı üçün hər birini açıqca çəkə bilmədim. Sadəcə uyğun yerlərə səliqəli formada qatladım. İki qat etdim. Yəni iki qat edənə daha gözəl, səliqəli və rəngi xoş görünür. Bu formada artıq qulplarını da qoyduq, yəni asılqanı və üzərinə də yəni istədiyiniz kimi lentlə bəzəyə bilərsiniz və ya necə dekor etmək istəsəniz o cür. Və üzərindəki stikerlər hazır alınma stikerlərdir. Hər birini paçka şəklində həm qız üçün, həm oğlan üçün ayrıca almışdıq. İnşallah pampir səbəti və digər deməli şokolad qutusunda videosunu paylaşacağam. Hələlik Allah'a əmanət olun. Əgər bu video işinizə yaradısa, like etməyi, paylaşmağı, abunə olmağı unutmayın. Zınqrov işarəsini aktivləşdirin ki, videolardan vaxtında xəbərdar olasınız.